Aşağıdakı cədvəl ilə göstərilən əlaqə üçün təyin oblastını və qiymətlər çoxluğunu müəyyən edin. Deməli, bu sualda bizdən istənilən bu əlaqəni təyin edən bütün mümkün qiymətlər çoxluğunu, yəni bu əlaqənin təyin olunduğu bütün mümkün qiymətləri müəyyən etməkdir. Təyin oblastı x-in ala biləcəyi qiymətlər çoxluğudur. Belə ki, x mənfi 1 olduqda y 3-dür. X 3 olduqda y mənfi 2-dir. X yenə 3 olduqda y 2-dir. Buna görə də biz bunu funksiya adlandıra bilmərik. Çünki x-in eyni bir qiymətində y 2 fərqli qiymət almışdır. Ancaq bu bir növ əlaqə ola bilər. X 4 olduqda y 8-dir. X 6 olduqda y mənfi 1-dir. Deməli, sualın birinci hissəsində soruşulan təyin oblastı x-in ala biləcəyi bütün qiymətləri əhatə edir. Bu əlaqənin təyin olunduğu x-in bütün qiymətləri hansılardır? X-in qiymətləri bu cədvəldə göstərilib. Elə isə gəlin yazaq, x-in aldığı bütün qiymətlərə daxildir. Mənfi 1, 3, 4 və 6. Deməli, bu əlaqənin təyin oblastına daxil olan bütün 4 ədəd həmin əlaqənin təyin olunduğu 4 ədəddir. Əgər x-ə bunlardan hansısa birini versək, o zaman y ona uyğun ən azı bir qiymət alacaq. İndi isə gəlin, bu əlaqə üçün qiymətlər çoxluğunu müəyyən edək. Qiymətlər çoxluğu onun ala biləcəyi bütün mümkün qiymətlər çoxluğudur. Yəni, x-ə verilən qiymətlərə əsasən bu əlaqənin ala biləcəyi bütün mümkün qiymətlər çoxluğudur. Bu cədvəldə y-in ala biləcəyi bütün mümkün qiymətlər verilmişdir. Elə isə gəlin yazaq. Bunu verilən sıra ilə də yaza bilərik və ya elə yazmaya da bilərik. Ancaq mən elə gördüyümüz kimi yuxarıdan aşağıya doğru yazacağım. Lakin bunun bir önəmi yoxdur, çünki bu sadəcə qiymətlər çoxluğudur. Deməli, qiymətlər çoxluğuna daxildir 3, sonra mənfi 2, sonra 2, 8 və mənfi 1. Bu qədər. Bu ədədlər x-in ala biləcəyi bütün qiymətlər çoxluğudur. Bunlar isə y-in ala biləcəyi qiymətlər çoxluğudur. Bu ədədlər y-in aldığı mümkün qiymətlərdir və biz onları burada tapa bilərik.